Assalamualaikum. 7 tane quşdu. Bax bir dənə dəstə ağ quyruq ağbaş baladı. Bir dənə kömürü qaradı. Bir dənə əbreş mayadı. Bax 4 saatdan artıq özümdə tutub. Bax bir dənə gözü xallı, badam lələk mayadı. Hündür, enli quyruq. 2 dənə də mor kəmər mayadı. Bax bu əbreşlərdən çıxıb. Əbreşlərdən çıxma mor mayadı. Bax bir dənə də mizə quyruq gözü xallı baladı. 7 dənə quşun son qiyməti 30 manat. Quşlar da Bakıda yaşamalıdır. Maraqlanan şəxs də yazar. Bunlar da ki, haradasa ən az uçanı 2 saatdan üzü yuxarı 3 saat, 4 saat, 5 saat uçanları var içində. Maraqlanan yenə deyirəm yazar. Qəşəng nişanlı quşlardır.